Göygöl Qaz İstismar İdarəsində müraciət etsəm də, Azərqazın 185 çağrı zəng mərkəzinə zəng etsəm də heç bir faydası olmamışdır. Kanalımıza müraciət edən Göygöl rayon sakini Emin Şərifov bildirir ki, 17 may 2021-ci il tarixində Göygöl rayon Qaz İstismar İdarəsinin əməkdaşları onlara gələrək vətəndaşa məxsus smart tipli sayğacı mexaniki tipli sayğacla əvəz edəcəklərini deyib. Vətəndaş isə buna öz etirazını bildirib. Qaz idarəsi buna məhəl qoymayaraq 1 iyun tarixində sayğacı bloklayıb. Bununla bağlı vətəndaş Göygöl rayon Qaz İstismar İdarəsinə və Azərqazın 185 qaynar xəttinə zəng edərək etirazını bildirsə də dəyişən bir şey olmayıb. Gəlin problemi şikayətçinin öz dilindən eşidək. Mən Şərifov Emin Mübarizoğlu 1984-cü ildə Göygöl rayonunda anadan olmuşam. Bildirim ki, 17-si 5-ci ay 2021-ci tarixdə Göygöl Qaz İstismar İdarəsinin əməkdaşları bizim ünvana gələrək bildirmişlər ki, məcburən smart kart sayğacınızı mexaniki sayğaca əvəz edəcəyik. Biz buna etiraz etsək də, bunlar bizim etirazımıza məhəl qoymayaraq 1-6 ay 2021-ci tarixdə bizə məlum olmuşdur ki, sayğacımızı qaz idarəsi tərəfindən bloklanmışdır. Məsələ ilə bağlı, hadisə ilə bağlı Göygöl Qaz İstismar İdarəsində müraciət etsəm də və 185 çağrı mərkəzinə zəng etsəm də, Azərqazın 185 çağrı zəng mərkəzinə zəng etsəm də heç bir faydası olmamışdır. Atam-anam xəstə və təqaüdçüdür. Özüm də 3-cü qrup əliləm. Bizim erməni kilsələrinə verilən qazın pulunu ödəməyə halımız yoxdur, imkanımız yoxdur. Xahiş edirəm, bir tədbir görəsiniz.